Sumqayıt bulvarı ərazisindəyik. Bu ərazidə kiçik bir bostan salınıb və bu bostanda müxtəlif bitkilər var. İstər zeytun ağacı olsun, istər əncir, istər digər bitkilər olsun. Burada isə bir sual yaranır ki, bunu bura kim əkib? Bulvarın sonunda kiçik bir yol və o yolun sonunda da kiçik bir bostan var. Burada nələr yoxdur ki? Göy-göyərtidən tutmuş, əncir ağacına qədər bir çox ağac əkilib. Əkin-biçin işlərini aparan isə bulvar idarəsinin işçiləridir. Xanım, siz də görürsünüz ki, bulvar yaşıllıqdan kənarda olan bir ərazidir. Yəni ki, özünüz də qəşək görürsünüz. Əgər, bax bu, bu sahələrə baxın, görün. Yəni, orada belə bir yerdir, bura belə bir cənnətə dönübsə, bu gözəllik nə pisdir ki? Biz demirik ki, pisdir. Əksinə çox gözəldir. Sadəcə olaraq, bura bulvar ərazisidir, yoxsa yox? Bu bostan bulvar ərazisindədir, yoxsa yox? Bulvar ərazisinin kənarıdır. Aşılıqdın kənarıdır. Sahə rəisi ilə danışırdıq ki, əkin işlərini aparan bağban da əraziyə gəldi. Gördüyü işin şişirdilib, müzakirə mövzusuna çevrilməsinə etirazını bildirdi. Çəkin, burada pomidor xiyar var. Obyektiv danışmaq lazımdır, obyektiv çəkmək lazımdır. Bir balaca sot yarım yeri şişirdib eləyiblər ki, kənd təsərrüfatı məhsulları istehsal olunur. Yox, biz Rusiyanın bazarlarına pomidor xiyar göndəririk. Kimsə gəldi, ağacı sök. Ağac əkilib orada, durub orada da böyüyəcək. Kiməsə ziyanı var bu bostanın. Amma o nədir? Hansı? Sarımsaqdır. Elə danışırlar ki, güya burada kənd təsərrüfatı məhsulları əkilir, bazara çıxarın. Digər məsələ isə odur ki, iddialara görə sözü gedən ərazidə kənd təsərrüfatı məhsullarının əkilməsinə icazə verildiyinə görə Sumqayıt Bulvar MMC-nin idarə rəisi Yavər Vəliyev işdən çıxarılıb. Məsələnin həqiqətə uyğun olub-olmadığını öyrənmək üçün yollandıq idarəyə. Əvvələ sizə bildirmək istəyirəm ki, heç ora bulvarın ərazisi deyil. Bulvarın, siz gedib çəkmişsiniz, səhv eləmirəm. Sonra bulvarın ərazisi deyil. Öz əkifdir, öz üçün, fəhlilər üçün oradan istifadə eləmək üçün. Burada başqa bir qəbahət nəsə yoxdur. İdarə rəisi öz ərzasının əsasını işdən çıxıbdır. Bulvar idarəsi Sumqayıt Şəhər İcra Hakimiyyətinin tabeliyində olduğundan məsələ ilə bağlı qurumla da əlaqə saxladıq. Qeyd edək ki, Sumqayıt Şəhər İcra Hakimiyyətinin rəsmisi Sumqayıt Bulvar MMC-nin idarə rəisinin işdən çıxarılması ilə bağlı məlumatı təsdiq edərək, onu da əlavə etdi ki, sözü gedən şəxs bir müddət əvvəl səhhəti ilə bağlı yaranan problemə əsaslanaraq ərizəsi ilə quruma müraciət edib. İcra hakimiyyətindən də bildirdilər ki, həmin yer bulvar ərazisi deyil və görülən işlər qeyri-qanuni olduğundan ləğv ediləcək. Səbinə Şükürova, Namiq Ağayev, İTV Xəbər.